Gəncə işi üzrə həbs edilən Mahir Əzizovun anası Məhbubə xanım övladının günahsız olduğunu deyir. O bildirir ki, dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də müraciətlərinə cavab verən yoxdur. Məhbubə xanım Gəncə işinin ədalətlə araşdırılmadığını deyir və Baş prokuror Kamran Əliyevdən bu işin yenidən araşdırılmasını xahiş edir. Müraciətlərimizə cavab verən yoxdur hələ ki, neçə aydır da görüşə bilmirdi uşaqlarla. Bu yaxınlarda ayın 24-dü, mənim uşağımın ad günüydü. Üçüncü ad günüdü təcrizxanada keçirir. 24-dü getdi, Şuşa arxasından görüşdü, ana balanı qucaqlaya bilmədi, bala ananı qucaqlaya bilmədi. Uşaqlar atasını tanımadılar. Görüşdü. Orada vəziyyət demək olar ki, o dərəcədə pisdir. O dörd divarın arasıdır. Yəni yaxşı nə olasıdır ki orada? Bizim müraciətlərimizə cavab verən yoxdur, sözümüzü eşidən yoxdur. Sağ olun ki, siz bizim sözümüzü, naləmizi bütün dünyaya çatdırırsınız. Çox təşəkkür edirik sizə. Mənim uşağıma bandit adı qoyulub. Oğlum, mənim uşağım hansı bandit deyilib, hansı terörist adı, mən terörist anasına oxşuyuram, mənim oğlum teröristə oxşuyurmu, ali təhsilli, qeyrətli, namuslu, terörist, hansı terroru bunlar törədiblər. Deyir ki, maddədə yazılıb ki, bəs Gəncə hadisələrin əlaqədar, mənim uşağım Gəncəli deyil, biz Gəncəli deyilik, heç Gəncə tanımır, Yerman Vəliyevi də tanımır. Dövlət məmuruna qarşı suiqəst hazırlamaq. Bu tanımır. Tanımadıq adama nə tər suiqəst hazırlaya bilər? Bir. İkincisi də ki, hansı dövlət çevrilişindən söhbət gedə bilər? Gəncə bəyəm dövlətdir. Yelmar Vəliyev dövlətdir. Azərbaycan Respublikası təkcə Yelmar Vəliyevdən ibarətdir. Bax, bunu demək istəyirəm. Sonra dindar uşaqların hamısını dinli radikal qrup adlandırırlar. Hamısı namaz qılan uşaqlardır. Namaz qılaq günahdırsa o maddəni qoysunlar. O maddəni qoysunlar, desinlər ki, hə, bu maddəni qoyuruq, bunlar namaz qılırlar. Əgər namaz qılmaq günahdırsa, Paşazadə meçidləri bağlayıb, otursun evində. Niyə meçiddə oturur? Niyə bu dindar uşaqların hayına çatmır, səs vermir, bir sözünü demir? Budur deyəcəyimiz. Ondan sonrası da ki, mənim uşağım deyirlər ki, şeydir, radikal qrupun özüdür. Bax, bu uşaq 12 nəfərlik qrupda heç kimi tanımır, Yunis Səfərov tanıdır. Əgər Yunis Səfərovu tanımaq günahdırsa, o maddəni qoysun. 7 il öncə o Yunis Səfərovla Moskvada bir yerdə tanıyıb, bir məktəbdə oxuyublar. Dost da döyürlər, heç nə döyürlər. Onu qoyub qruplaşma eləyiblər, hansı ki qruplaşma, mənim uşağıma heç qruplaşmaya da dəxil yoxdur, gənc hadisəsinə də dəxil yoxdur. Qruplaşma heç bir uşağı tanımır mənim uşağım. O uşaqlardan da heç biri mənim uşağımı tanımır. Bu necə ola bilər? Bu nədir? Bu öz siyasi oyunlarına bizim uşaqlarımızı niyə qurban eləyirlər bunlar? Mən tələb eləyirəm, təzə prokurorumuzdan. Xayiş edirəm, xayiş edirəm. Bizə ümidimiz, bir balaca ümidimiz var ki, bəlkə o nəsə eləyə bilər. Bunların işləri, hamısı absurd, nə cürə ağır-ağır maddələr, dövlət çevrilişi eləmək, dövlət məmuruna suiqəst, ölüm, kim ölüb? Bizim uşaqlarımız kimi öldürürlər? O neçə il iş düşür o maddələrə? Hansı insan nə iş görə bilər ki, ona o qədər maddə qoyarlar? Nə iş görə bilər? O cürə olan qeyrətli, namuslu, atası Qarabağda döyüşüb, ondan sonra nə qədər Qarabağ müharibəsində benzin köməkliyi eləyib, ondan qayın Qarabağda döyüşüb, elə şərt odur ki, o yaralansın, şikəst olsun, şəhid olsun. Bu dövlətə nə eləmir? Özü könüllü, əsgəriyyət çağırmırdılar onu, böyrəklərində problem vardı, bronxunda problem vardı, özü öz xaişi ilə ərzə yazıb, hərbi qulluğa gedib, başa vurub. Ləyaqətlə, sonra qayıdıb gəlib, indi də hələ içərdə ola-ola, o təcrizxanada ola-ola, müharibəyə görə ərzə yazıb ki, əgər müharibə olarsa, bizi də müharibəyə aparın. Bu uşaq necə dövlət çevrişi eləyə bilər, necə terörist eləyə bilər, o cürə vətən sevər insan, o cürə vətənini sevən ləyaqətli uşaq. Mənim uşağım, mən tələbim odur ki, mənim uşağım işə təzdən baxılsın, odur. Xahiş edirik,
təzə Kamran Əliyevdən bu işə diqqət, öz nəzarətinə götürsün, bu işə diqqətlə baxsın, Allah Orxan Hacıyevin belasını versin. Siftədən mənim uşağımı o istintaqını aparıb, yalan-yalan maddələrin hamısını yazıb qoyub onun üstünə. Mən ondan şikayətçiyəm, mənim əlim olsun, onun yaxası olsun. Bizim günahsız uşaqlarımızı tələbimiz odur, azadlığa bıraxsınlar, işinə ədalətlə baxsınlar. Hakimimizdən də xahişimiz budur ki, bizim uşaqların işinə ədalətlə baxsınlar. Daha bir gəncə məhbusun həyat yoldaşı Cunay Zalova deyir ki, həyat yoldaşı qoyulan ittihamlarla razı deyil və işin yenidən araşdırılmasını tələb edir. O bildirir ki, koronavirus pandemiyası səbəbindən məhkəmə prosesləri dayandırılıb. O deyir ki, həyat yoldaşı saxlanıldığı ilk bir ayda baş mütəcəssis cinayətkarlıqla mübarizə idarəsində işgəncələrə məruz qalıb. Görüşmə bu aydan başlamışdıq. Daha doğrusu keçən aydan başlamışdı. Biz 18-ci görüşdük, Şuşa arxasına görüşdük. Yarım saatlik görüş verdiler, ama telefon zengleri, haftada iki defa telefon zengleri, o 15 dakika telefon zengi verirler. Yani orada kaldığı şerahdan narazılığı yoktu. Sadece yani etmediği bir günaha göre, etmediği bir əməllərə göre orada ceza çekmesinden narazıdır ve narahatdır ki, ben etmediğim bir işe göre niye 2 il, 2 aydaki ömrümü burada çürütməliyəm? Adiyyatı orqanlardan biz xahiş edirik, ilk öncə xahiş edirik, sonra da tələb edirik ki, bizim deməli, müraciətlərimizə ədalətlə baxsınlar və diqqətdə saxlasınlar Gəncə işini. Məktublar yazırıq, 2-2 ayın ərzində yəni, o qədər məktub yazmışıq ki, mən o günləri prezident aparatında da polisiyə dedim ki, bizim yazdığımız məktublara baxılsa, yəni ki, mən yaşadığım evdən içəri şəhərə kimi, prezident aparatına kimi yol çəkirlər. Yəni biz o qədər müraciət eləmişik. İndiki deməli baş prokurordan Kamran Əliyevdən xahiş edirik ki, bu işi öz yenidən baxılması üçün istintaqa qaytarsın. Çünki biz istintaqda qətiyyən razı deyilik. Bu insanlara o cür maddələr qoyublar ki, yəni o işlər olmayıb, qəsdən adam öldürmə, dövlət çevrilişinə cəhd, silah saxlama, yəni bunlar heç biri yoxdur. Dövlət məmuruna suiqəst, yəni birincisi heç kim ölmüyüb, ortada ölən bir insan yoxdur. Amma bu insanlara bu maddələr qoyulubdur. Dövlət əmlakını ələ keçirtməkdir, yəni absurd bir maddələrdir. Biz bunu xahiş edirik ki, onlardan, baş prokurordan birinci, ki bunu istintaqa qaytarsın və biz istintaq getdiyi müddətdə müstəntiqin apardığı işdən narazıyıq, Orxan Hacıyevin apardığı işdən narazıyıq, ondan ötəri yenidən bu işlərə baxılmasını istəyirik. Məhkəmə proseslərimiz dayanıbdır. İlk məhkəmə prosesimiz yanvar ayında keçirilsə də, ilk 4 məhkəməsi keçirildi. Məhkəməyə, deməli, Gəncə Ağır Cinayətlər Məhkəməsi başçılıq eləyirdi, sədr başçılıq eləyirdi və bizə məlum oldu ki, Natiq Əliyev, Elmar Vəliyevin qohumu olduğu üçün biz Ailələr və Vəkillərin Birliyi ilə məhkəmədən Gəncə Ağır Cinayətlərdən alınıb Bakı Ağır Cinayətlərə verilməsini tələb elədi və tələbimiz qəbul olundu. Hal-hazırda işimiz Bakı Ağır Cinayətlər Məhkəməsindədir. Əfqan Hacıyevin hakimliyi ilə keçiriləcək. Bir dəfə keçirilib, sadəcə bu xəstəliklə əlaqədar olaraq təxirə salınıb və bugünə kimi də təxirə salınıb məhkəmələrimiz. Verilən qərarlara heç biri ilə razı deyillər. Saxlama şəraitindən, indiki yəni saxlama şəraitlərindən narazı deyillər. Amma tutulduqları vaxt ki, bir ay boyunca bandoteldə saxlandıqlarından narazıdırlar. Çünki onlar bir ay boyunca orada qanunsuz, qeyri-qanunsuz şəkildə saxlanılıblar və orada işgəncələrə məruz qalıblar. O müddətdən narazıdırlar, amma indiki hazırda Kürdəxan təcridxanasında saxlanılırlar. Oradakı, yəni orada olan prosesdən narazı deyillər. Amma məhkəmədə cinayət istintaq materiallarla tanış olandan sonra onların hər biri narazıdırlar və biz vəsadətlər vermişdik həmin vaxtlar, vəsadətlərimiz qəbul olunmamışdı. İndiki yəni başlayacaq məhkəmələrdə təbii ki, biz bunlardan imtina eləyəcəyik, yəni ki, zorla onları
işkəncə verərək onları sənədlərə qol çəkdiriblər, onlardan izahat alıblar. Təbii ki, onlar ondan imtina eləyəcəklər izahatlardan. Çünki işkəncə altında alınıb o izahatlar və yalancı şahidlər gətirirlər. Halbuki biz o şahidlərlə danışanda şahidlər deyir ki, biz ümumiyyətlə yəni o Cəfər Zalovun haqqında o sözləri deməmişik, biz ağ kağızlara imza atdırıblar. Hətta o şahidlərdən biri deyir ki, mən ümumiyyətlə yazı yazma qabiliyyətim yoxdur, yaza bilmirəm. Amma nədənsə boş ağ kağıza imza atdırıb istədikləri detalları yazıblar orada. Və üç şahid üçü də eyni sözü, eyni ifadələri işlədib Cəfərin haqqındakı. Üçü də eyni, necə olursa qəribədir ki, üçü də eyni sözləri deyir. Cəfər bu sözləri dedi bizə. Məsələ ilə bağlı video materialda adı keçən bütün tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.